çıxışlarda səslənən fikirlər, təkliflər təhlil ediləcəkdir və gələcək fəaliyyətimiz üçün də bu təkliflərin icra edilməsi əhəmiyyət daşıyır. Bugünkü müşavirə bir də onu göstərir ki, kənd təsərrüfatı Azərbaycanda prioritet sahə olaraq qalır və olacaqdır. Eyni zamanda kənd təsərrüfatının, qeyd etdiyim kimi, şaxələndirilmiş şəkildə inkişaf etdirilməsi də qarşıda duran əsas vəzifələrdən biridir. Kənd təsərrüfatının bütün sahələri bizim üçün önəmlidir, əhəmiyyətlidir və biz bizim üçün ənənəvi olan sahələri dirçəldirik, bərpa edirik, yeni sahələr yaradılır. Bir sözlə, Azərbaycanda ərzaq təhlükəsizliyi məsələləri və idxaldan asılılığın azaldılması məsələləri diqqət mərkəzindədir. Və bu istiqamətdə son illərdə çox böyük nəticələr əldə edilmişdir. Bunu həm statistik göstəricilər göstərir, real həyat göstərir və son vaxtlar bütün bölgələrdə kənd təsərrüfatına göstərilən diqqət və dövlət tərəfindən aparılan siyasət artıq öz gözəl nəticələrini verir. Vəzifə qoyulur ki, növbəti illərdə ənənəvi olan sahələrin bərpası, dirçəldilməsi prosesi daha da sürətlə geçsin və biz tezliklə bizim üçün ənənəvi olan sahələri bərpa edə bilək. Bugün müzakirə mövzusu olan ənənəvi sahələrin bərpası artıq böyük bir canlanmaya gətirib çıxarıb. Fermerlər tərəfindən bu siyasət bəyənilir. Artıq yüzlərlə, minlərlə yeni iş yerləri yaradılır. Vaxtı ilə baxımsız olan, istifadəsiz qalan torpaqlarda indi çəltikçilik, çayçılıq inkişaf etdirilir. İnsanlar işlə cəlb olunublar və beləliklə biz kənd təsərrüfatının bütün sahələrinin inkişaf etdirərək bir neçə məqsədə çatmış oluruq. Ölkəmizin iqtisadi potensialı artır, idxaldan asılılıq azalır, yeni iş yerləri yaradılır, yeni sənaye müəssisələri yaradılır və Azərbaycan dünya bazarlarına öz keyfiyyətli məhsulunu təqdim edir. Onu da qeyd etməliyəm ki, Azərbaycanda istehsal olunan kənd təsərrüfatı məhsulları çox keyfiyyətlidir, təbiidir, orqanikdir və əlbəttə ki, xarici bazarlarda da bizim məhsullarımıza böyük maraq var. Biz öz məhsullarımızı xarici bazarlara daha da böyük həcmdə təqdim etmək üçün indi müxtəlif tədbirlər görürük. Azərbaycanın ticarət evləri yaradılır. Birinci belə bir ticarət evi yaradılıbdır. Növbəti evlərin yaradılması prosesi gedir. Ticarət missiyaları müxtəlif ölkələrə göndərilir. Və mən də öz xarici səfərlərimdə və xarici həmkarlarımı Azərbaycanda qəbul edərkən daim bu məsələləri qaldırıram ki, Azərbaycan məhsulları müvafiq ölkələrə ixrac edilsin. O ki, qaldı bugün müzakirə etdiyimiz sahələrə, çayçılığa gəldikdə, çayçılığın biz hamımız yaxşı bilirik ki, Azərbaycanda çox böyük ənənələri var. Birinci Lənkəranda çay fabriki 30-cu illərdə yaradılmışdır. Çayçılığın sürətli inkişafı Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. 70-ci ildə 8000 hektarda çay əkilirdisə, 1982-ci ildə təxminən 12000 hektarda çay əkilmişdir və çayın istehsalı 26000 tona çatmışdır. Burada da qeyd olundu, müəyyən səbəblər üzündən çayçılığa fermerlər, kəndlilər tərəfindən maraq azaldı. Dövlət də öz dəstəyini göstərə bilmədi. Ona görə biz demək olar ki, çayçılığı itirmə ərəfəsində idik. Və son illər ərzində xüsusi diqqət hesabına biz bu sahəni indi bərpa edirik və bərpa edəcəyik. Hələ ki, 1000 hektarda çay plantasiyaları əkilib. Bu, əlbəttə ki, əvvəlki dövrlə
müqayisə edəndə çox aşağı səviyyədədir. Ancaq tədricən biz çay plantasiyalarını bərpa edəcəyik. Və əsas vəzifələrdən biri də məhz bundan ibarətdir ki, yeni çay plantasiyaları salınmalıdır. Dövlət öz dəstəyini göstərməlidir. Yerli icra orqanları fermerlərə dəstək verməlidirlər. Bu sahələr müəyyən edilməlidir. Çünki Cənub zonasında o qədər də böyük bizim boş qalan torpaq sahələrimiz yoxdur. Ona görə istifadəsiz olan torpaq sahələri, çayçılıq üçün münbit olan torpaqlarda biz plantasiyaları salmalıyıq. Və eyni zamanda dünya miqyasında çayçılığın inkişafı ilə məşğul olan aparıcı ölkələrin təcrübəsi də öyrənilməlidir. Burada həm məhsuldarlıq çox yüksəkdir, eyni zamanda onlar hər qarış torpağı istifadə edirlər. Və dağ ətəyi ərazilərdə, yamaclarda, teras şəklində çay plantasiyaları salınır. Bu, eyni zamanda sitrus meyvələrinin istehsalına da aiddir. Biz sitrusçuluğu da dağ ətəyi ərazilərdə, o cümlədən bu ərazilərdə inkişaf etdirməliyik. Və burada müvafiq dövlət qurumları yeni çay plantasiyaların salınması ilə bağlı öz təkliflərini tezliklə verməlidirlər. Əlbəttə ki, bu plantasiyalara su təminatı da təşkil edilməlidir. Davamlı su təminatı olmalıdır. Dünyanın ən qabaqcıl texnologiyaları tətbiq edilməlidir. Dünən çayçılıq təsərrüfatında mənə edilən məruzədə də göstərildi ki, ən qabaqcıl texnologiyaları biz tətbiq etsək, məhsuldarlığı biz bir neçə dəfə artıra bilərik. Bu, onu deməyə əsas verir ki, hətta məhdud olan torpaq sahələrdə biz keyfiyyətli və böyük həcmlə çayın istehsalına nail ola bilərik. Çayçılıq intensiv şəkildə inkişaf etdirilməlidir. Ötən əsrin 80-ci illərindən fərqli olaraq bugün bu sahədə kənd təsərrüfatı elmi inkişaf edibdir və qeyd etməliyəm ki, dünyada ən qabaqcıl texnologiyalar tətbiq edilməlidir. Və Astara Çay müəssisəsində mən olmuşam keçən dəfə Astarada olanda, bu dəfə də onların plantasiyalarında olarkən məruzə edildi ki, onlar məhz bu yanaşmanı tətbiq edirlər, ən müasir texnologiyalar tətbiq edilir. İri çayçılıq və tinkçilik təsərrüfatları yaradılmalıdır və əlbəttə ki, xüsusi texnika gətirilməlidir. İndi bu texnika var, gətirilir və Kənd Təsərrüfatı Nazirliyi növbəti illərdə xüsusilə çayçılıq, çəltikçilik, sitrusçuluq üçün xüsusi texnikanın alınmasını da təmin etsin. Mən giriş sözümdə qeyd etdim ki, 10 min ədəd texnika gətirilib və daha çox bu texnika pambıqçılığın inkişafına xidmət göstərəcək və bunun hesabına biz indi pambığın əkin sahələrini təxminən 10 dəfə artırmışıq. Bu sahələr üçün də xüsusi texnika gətirilməlidir. Və sahibkarlara kömək Milli Fondun xətti ilə sahibkarlara güzəşli şərtlərlə kreditlər verilməlidir ki, bu işlər daha da sürətlə aparılsın. 2016-cı ildə ölkəmizə 12.600 ton çay idxal edilib və bu məqsədlər üçün 45 milyon dollar vəsait ölkəmizdən gedib. Eyni zamanda keçən il 1100 ton çay ixrac edilib və 6 milyon 100 min dollar məbləğində valyuta ölkəmizə gəlib. Yəni ki, biz görürük ki, burada tarazlıq bizim xeyrimizə deyil. Biz çayı ixrac edirik, ancaq daha çox idxal edilən hammal əsasında paketlənmiş ya da qarışdırılmış çayı ixrac edirik. Biz isə Azərbaycan çayını ixrac etməliyik, Azərbaycanda yetişdirilən çayı emal edib ixrac etməliyik. Və belə olan halda bu qədər valyuta ölkəmizdən getməyəcək. Və başqa sahələrdə olduğu kimi nəzərə alsaq ki, indi çayçılıq Azərbaycanda geniş vüsət alır, bir neçə çayçılıq təsərrüfatı yaradılır
Hesab edirəm ki, çay istehsalçıları və ixracatçıları assosiasiyasının yaradılması məsələlərinə də baxmaq olar. Digər sahələrdə belə bir assosiasiyalar bizim tövsiyəmizlə yaradılıb. Onların da işi, əlbəttə ki, o sahələrin inkişafına xidmət göstərir. Çəltikçiliyin inkişafına gəldikdə qeyd etməliyəm ki, Azərbaycanın 12 rayonunda çəltikçilik inkişaf edir. Dünən mən Lənkəranda çəltikçilik təsərrüfatının işi ilə tanış olmuşam, eyni zamanda emal müəssisəsi də yaradılıb və çıxışlarda da səslənən təkliflərdən biri də ondan ibarətdir ki, dövlət dəstəyi hesabına yeni emal müəssisələri yaradılsın. Mən bunu dəstəkləyirəm və bu emal müəssisələrində ən yüksək texnologiyada tətbiq edilməlidir. Həm çeşidlənmə, həm əlbəttə ki, keyfiyyət və paketləmə. Paketləmə də elə səviyyədə olmalıdır ki, dünyanın istənilən ölkəsinə biz düyünü ixrac edə bilək və bu sahəyə də diqqət göstərilməlidir. Qeyd etməliyəm ki, çayçılıqdan fərqli olaraq çəltikçilik son illər ərzində sürətlə inkişaf edib və dövlət dəstəyi kifayət qədər yüksək olub və fermerlər tərəfindən də bu sahəyə böyük maraq var, çünki bu çox gəlirli bir sahədir. Sadəcə olaraq dövlət əlavə dəstəyin verilməsi ilə bu sahəni fermerlər üçün daha da cəlb edici edə bilər. Ümumiyyətcə qeyd etməliyəm ki, biz bütün bizim təbii imkanlarımızdan istifadə etməliyik. Mən dünən Cəlilabad rayonunda olarkən orada bir paketləmə müəssisəsinin açılışında da olmuşam. Orada mərci, noxud paketlənir və satışa çıxarılır. Bu da çox gözəl və gəlirli bir sahədir. Və əfsuslar olsun ki, bu günə qədər də biz bu məhsullarla özümüzü təmin edə bilmirik, idxaldan asılıyıq. Ona görə bu sahələrə də çox ciddi dəstək verilməlidir və hər bir rayonun öz spesifik kənd təsərrüfatı inkişafı proqramı olmalıdır. Masallı icra başçısı qeyd elədi, keçən dəfə Masallıda olarkən məsələni qaldırdı ki, taxılçılığın o qədər də böyük səmərəsi yoxdur, amma indi görün, bu çıxışında mərzə edir ki, digər sahələrin nə qədər böyük səmərəsi var. Vətəndaşlar üçün, fermerlər üçün, dövlət üçün, ixrac üçün. Ona görə biz təbii iqlim şəraitindən düzgün istifadə etməliyik. Çünki Azərbaycanda demək olar ki, bütün kənd təsərrüfatı məhsulları yetişir. İndi tropik meyvələrdən başqa istənilən kənd təsərrüfatı məhsulu biz yetişdirə bilərik. Bizim 9 iqlim zonamız var. Meyvə, tərəvəz, tütün, üzüm, pambıq, gərzəkli meyvələr və çay, sitrus. Ona görə maksimum səmərə ilə biz bu imkanlardan istifadə etməliyik. Çəltikçiliyə gəldikdə 1991-ci ildə müstəqilin ilk ilində 1000 hektarda çəltik əkilmişdirsə, 2016-cı ildə bu 2500 hektara çatmışdır və 5600 ton çəltik yığılmışdır. Bu ilsə 5000 hektarda çəltik əkilib. Yəni, keçən illə müqayisədə 2 dəfə əkin sahələri genişləndirilib və bu çox müsbət haldır. Yenə də qeyd etməliyəm ki, o cümlədən ona görə ki, fermerlər tərəfindən bu sahəyə çox böyük maraq var. Və əgər əvvəlki dövrlərdə çəltikçilik çox əziyyətli bir sahə idi və çox insanları incidirdi, əziyyət verirdi, bugün artıq bu sahə tam avtomatlaşdırılıb və dünən mənə çəltikçilik təsərrüfatında göstərilən yeni texnoloji proses onu göstərir ki, heç bir əziyyətsiz çəltikçiliyin inkişafı mümkündür. Həm səpin vaxtı, həm də yığın vaxtı. Ona görə indi texnika gətirilib,
baxmaq lazımdır ki, bir çəltikçiliyin artım dinamikasına uyğun xüsusi texnikanın alınmasına da mütləq baxmalıyıq. Əkin sahələrinin su təminatı əlbəttə ki, çox vacibdir və bugün istifadəsiz olan, su altında olan sahələr bizdə var. Əfsuslar olsun ki, bataqlıq sahələri var. Onlardan da çəltikçiliyin inkişafı üçün istifadə edilməlidir. Toxumçuluğa da fikir verilməlidir. Burada bu məsələyə də toxunuldu. Bu da vacib məsələdir. Çəltikçiliyin inkişafı üçün də güzəşli şərtlərdə kreditlər verilməlidir və yeni, müasir, düyü istehsalı, emal müəssisələri yaradılmalıdır. Keçən il ölkəmizə 48 min ton düyü idxal edilmişdir və 37 milyon dollar xaricə getmişdir. Sitrus meyvələrinin istehsalına gəldikdə bu sahəyə də çox böyük diqqət göstərilir. Deyə bilərəm ki, bu sahədə də artım var. Məsəl üçün, 2000-ci ildə 1700 hektarda sitrus meyvələri əkilmişdirsə, hal-hazırda 2500 hektarda əkilir. Artım var, ancaq daha da sürətli artım ola bilər. Və qeyd etməliyəm ki, teras üsulu ilə dağ ətəyi ərazilərdə, yamaclarda sitrus bağlarının salınması məsələlərinə baxmaq lazımdır. Əlbəttə ki, su təminatı olmalıdır. Məndə bu bəzi rəqəmlər var. Fermerlər üçün hesab edirəm ki, maraqlı olar. Keçən il 470 hektarda limon, 255 hektarda portağal, 1700 hektarda narıngi əkilmişdir. Yeni soyuducu kameralar yaradılmalıdır və sitrusçuluq üçün kiçik qabaritli xüsusi texnikanın gətirilməsi də mütləq lazımdır. Bu sahədə olan problemlərdən biri də mütəxəssis çatışmamazlığıdır. Həm bizim aqrar elmi tədris mərkəzində bu məsələ baxılmalıdır. Lazım olarsa xaricdən də ilkin mərhələdə mütəxəssislər cəlb edilməlidir ki, sürətlə bu sahə inkişaf etdirilsin. Məlumat üçün də qeyd etməliyəm ki, 2016-cı ildə 17 milyon dollar məbləğində ölkəmizə 27 min ton sitrus meyvələri idxal edilmişdir. Ondan 9 min ton limon, 4600 ton narıngi, 12 min ton portağal, 2 min ton kivi. Bu rəqəmləri mən ona görə səsləndirirəm ki, sahibkarlar da bunu eşitsinlər və məhz ilkin mərhələdə bu qədər sitrus meyvələri Azərbaycanda yetişdirilməlidir ki, biz idxaldan asıllığı aradan götürək. İdxaldan asıllığı aradan götürmək üçün əlavə Azərbaycanda 27 min ton sitrus meyvələri istehsal olunmalıdır. Bizdə isə məndə olan məlumata görə 2010-cu ildə 19 min ton, 2016-cı ildə isə 46 min ton sitrus meyvələri tədarük edilmişdir. Artım çox böyükdür, 6 il ərzində 2 dəfədən çox, bu yaxşı dinamikadır, ancaq hələ ki, bu bizi tam qani edə bilməz. Və beləliklə, əgər bu üç sahənin ümumi idxal həcmini biz götürsək, görərik ki, çay 45 milyon, düyü 37 milyon, sitrus meyvələri 17 milyon dollar məbləğində hər il ölkəmizə idxal olunur. Bu da 100 milyon dollar deməkdir. Bu ənənəvi sahələri daxili istehsal hesabına biz inkişaf etdirsək, özümüzü təmin etsək, bu məbləğə biz qənaət etmiş olarıq. Bu birinci vəzifədir, birinci mərhələdir. Əsas məsələ ondan ibarətdir ki, biz böyük bir ixrac potensialı da yaradaq. Və verilən tapşırlar yerinə yetirilməlidir. Belə olan halda biz bu məqsədə çatacağıq. Bununla paralel olaraq biz bu məhsullar üçün ixrac bazarlarını da axtarmalıyıq. Çayçılığa gəldikdə
artıq bu bazarlar var. Sadəcə olaraq idxal olunan ham mal əsasında Azərbaycanda daha çox çay istehsal olunur. O ki, qaldı sitrus meyvələrinin, düyünün istehsalına, əlbəttə ki, paralel olaraq ixrac bazarlarına biz çıxmalıyıq. Bütün bu işləri görmək üçün müvafiq dövlət orqanları birgə işləməlidir. Kənd Təsərrüfatı Nazirliyi, İqtisadiyyat Nazirliyi, Meliorasiya və Su Təsərrüfatı Səhmdar Cəmiyyəti, yerli icra orqanları və işlərin ümumi rəhbərliyini Prezident Administrasiyası icra edəcək. Bu müşavirə bir də onu göstərir ki, bizim üçün kənd təsərrüfatının bütün sahələri böyük əhəmiyyət daşıyır. Son vaxtlar görülən işlər və keçirilən müşavirələr və bölgələrə mənim səfərlərim bir də onu göstərir ki, biz düzgün yoldayıq. Biz qısa müddət ərzində özümüzü təmin etmə əmsalını daha da artıracağıq. Və Azərbaycan öz keyfiyyətli məhsulu ilə dünya bazarlarına daha da böyük həcmdə çıxacaq. Beləliklə, ölkə iqtisadiyyatı çox şahəli istiqamətdə inkişaf edəcək, idxaldan asılılıq minimum səviyyəsinə düşəcək və yeni iş yerləri, istehsalat sahələri yaradılacaq ki, Azərbaycan vətəndaşları üçün, dövlətimiz üçün bunun böyük faydası var. Mən əminəm ki, bütün bugün verilən tapşırıqlar qısa müddət ərzində icra ediləcək. Müşavirədə səslənən təkliflər də qeyd etməliyim, bir də təhlil edilməlidir. Mənə konkret təkliflər verilməlidir ki, tezliklə bütün tapşırıqlar yerinə yetirilsin və bu sahələr sürətlə inkişaf etsin. Sağ olun.